Ümum Respublika üzrə aparılan vaksinasiya prosesi davam etdirilir. Biz hazırda Silkway əməkdaşlarının vaksinasiya prosesini sizə göstəririk. İlk öncə pilotlar peyvənd olunurlar. Təbii ki, digər əməkdaşlar da həmçinin. Artıq 5 gündür ki, start götürüb vaksinasiya prosesi. Bütün qurumlarda olduğu kimi burada da ilk öncə müayinə olunurlar, qeydiyyatdan keçirlər, daha sonra onların səhhəti yoxlanılır. Və peyvənd üçün hazır olub olmadıqları təsdiqini tapandan sonra peyvənd otağına göndərilirlər. Bildiyiniz kimi yanvarın 18-dən ölkəmizdə vaksinasiya strategiyasına uyğun olaraq vaksinasiya prosesinə start verilib. Bu proses hazırda davam etdirilir. Prosesin sürətləndirilməsi məqsədi ilə səyyar briqadalar təşkil olunub təbib tərəfindən. Məqsəd həm tibb məntəqələrində sığlığın qarşısının aradan qaldırılmasıdır. Eyni zamanda vaksinasiya prosesinin sürətləndirilməsidir. Artıq ilk səyyar briqadamız aprelin 1-in 2-sində təşkil olunmuşdu və bugünə kimi də davam etdirilir. Hazırda Silkway əməkdaşları vaksinasiya prosesində iştirak edirlər. Qeyd edeyim ki, vaksinasiya prosesi Silkway-də ötən həftənin 5-ci günündən başlayıb və bu həftənin 5-ci gününə kimi davam etdiriləcək. Sual soruşdular ki, bir yerində ağrı varmı, xəstəliyin varmı? Biz də uçuş heyətiyik, biz sağlamıq, hər şeyimiz qaydasındadır. İynəni də vurdular, təşəkkür edirik. Həkim, tibb bacısı personalına minnətdarımızı bildiririk. Palaza bürün, elindən sürün. Amma bu təkcə bizim el deyil, bütün dünyanı söktürüb bu şey nədirsə. Və əlbəttə bunun da yolu vaksinasiya olmaqdır. Yaxşı keçdi, hələ ki bir problem yoxdur, indi gələcəkdə baxarıq da, yəqin ki, heç nə olmaz, yəni bizim həkimlərimiz məsləhət görürlərsə, deməli lazımdır, biz də öz həkimlərimizə inanırıq. Qeyd edək ki, artıq 500-ə yaxın Silkway əməkdaşı peyvənd olunub, vaksinasiya prosesi davam etdirilir.